Rusiyadan aldığım İdella ləqəbli dişi Rottweilerimin ata-anası haqqında məlumat vermək istəyirdim. Ruslar müəyyən bir məbləğ ödəyərək İdellanın atasını, yəni idealı Sırbistanda dünyanın ən öndə gedən Tekasa adlı Rottweiler bitomnikindən aldılar. İdellanın anasının adı Angaradır. Angara Rusiyada Tian Wolfgang bitomnikinə aiddir. İdellanın atası olan ideal Rusiyada orta sinif sərgi çempiondur. Angara, yəni İdellanın anası Rusiyada 2023-cü ilin klub birincisidir. Nə üçün heç birinin dünya çempionluğu yoxdur? Dünyada dövlətlər arasında olan problemlərlə əlaqədar olaraq dövlətlər sərgi üçün bir-birlərinə it aparıb gətirə bilmirlər. Rusiyanın özündə belə klub birincisi olmaq həqiqətən az bir dərəcə deyil. Mən onların ata-anasını Angaranın da, idealın da zooportalda olan qeydiyyatlarını videonun üzərində yerləşdirəcəm. Hər bir ölkənin demək olar ki, özünə aid bütün itkisilərinə görə portal saytı var. Var ki, dildə deyərsən ki, bunun bu qədər sənədləri var. Var ki, həqiqətən portalda bulma yerləşdirilib. Çox asandır, qeydiyyatdan keçib hər kəs sahib olduğum İdellanın ata-anasına portalda da baxa bilərlər. Azərbaycanda çox az sayda soy kökü bu qədər gözəl olan Rottweilerlər var. Yox da demirəm, Azərbaycanda həqiqətən Almaniyadan və başqa dövlətlərdən alınan gözəl soylu köklü çox amma çox az sayda Rottweilerlər var. Sadəcə həmin insanlar öz itlərini sosial şəbəkələrdə demək olar ki, paylaşmırlar.